Xəzər TV-də izlədiyiniz aparcıların efirdən kənar həyatını aşkar edən rubrikamız yenə iş başındadır. Müxbirimizin hədəfi bu dəfə Xəzər FM-in pozitiv aparıcısı və nəsib olsanın redaktoru Zümrüd Bədəlova oldu. Zümrüdlə nə radioda, nə də ki, nəsib olsanın studiyasında yox, gözünün ağı qarası bircə qızıyla səsküydən uzaq məkanların birində görüşdük. Elamanla biraz sakitçiliyi, tənhalığı sevirik. Ona görə də şəhərdən olduğu qədər uzaqlaşmağa çalışırıq. Tanış olun, bu da... Adım Ləmandı, 9 yaşındayım, 3-cü sinifə gedir. Günü güzaranı Xəzər Media Mərkəzində keçən Zümrüd bugünkü gününü qızına həsr eləyəcək. Maralıdır, Bədəlova qızının könlünü xoş eləməyi bacara biləcəkmi? Ləman eylənməyində olsun, bu arada da Zümrüd uşaqlıq illərinə qayıtmağında. İstərdim yerlə o klas-klası görür, meyllə kimsə çəksin şəklini, oynasın, atlansın, düşsün. İndi onlar yoxdur. Gördüyün kimi, gəzmək, atlanmaq, tullanmaq, çəmənlik. Onlar daha maraqlıdır ondan. Nə maraqlıdır onların? Nə idi klas? Bu söhbətdə ana ilə qızın sözü çəp gəlir. O kaç illərə minirsiz, fırlanırsınız, ürəyiniz bulanmır. İndi klas-klas yoxdur ye. Klas-klas nədir ümumiyyətlə, bilirsən? Şey, o hə, o yerdə bir yazılar, iki yazılar, sonra da satırlar. Ay Zümrü, deyəsən əyləncənin adı Ləmanın, dadı isə sənin oldu. Uşaqlıq bizim ruhumuzdadır. Ay Zümrü, uşaqlıq bizim içimizdədir. Ana qızın doyunca əylənib yorulduqdan sonra könlünə çay düşür. Gedək onda çay içək. Çay içək? Nə tez susadım? Gəlin Zümrüdə bir də qızının gözündən baxaq. Bir dəfə axıl əlində gəldi, axıl onu başımda sındırdı. Ay qız. Sındırmışdın. Zümrüd bu məsələdən də çıxış yolu tapır. Özü də görün necə. Götürdü oxluları, istifadə edirdi, öz plastilinlərini yayırdı. Bu da evci-evci oynayırdı. Bir dəfə də o sınmışdı, belə əyri qalmışdı. Hirsləndirdi məni, götürdü mənimdən oxlanı. Belə bunu vurmaq istəndə oxlu iki yerə böyündü, düşdü yerə. Sən nə deyir oxlanı, mənim başımda sındırdın. Orada üç gün küçmüşdüm, sən mi? Bu etirafın ardınca Bədəlova da qızına etdiyi qadağaları sadalayır. Instagram, Facebook, yəni sosial şəbəkələrə icazə vermirəm. Görəsən dilli dilavər aparıcının qızı necə? Anasının yolu ilə gedəcək, yoxsa... Mama hərdən nəsə eləyəndə mən deyir ki, aktrisa balam mənim, ona görə istəyirəm olma. Sən demə, Zümrüd indidən Ləmanın bu arzusuna əngəl olur. Televiziya məkanından çox-çox uzaq olsun istəyirəm. Ən böyük arzumdur ki, qızımı həkim xalatında görüm. O indi qızına qadağalar qoysa da, vaxtı ilə özü arzularının dalınca gedib. Əlimdə kağızlar ora-bura gedib, həmişə oxuyurdum saat. Saat 18:00-da xəbərlər, informasiya buraxılışı filan. O vaxtı məşhur bir aparıcı var idi. Onu küçədə gördüm. Təsəvvür eləyib düşdüm onun arxasıca. Onu 16 yaşım var idim. Dedim, bu işə gedir. Gedim, görüm həmən o telekanal harada yerləşir. Getdim onun arxasıca, girdim ora. Biraz da loru dillə desəm, diri başlığım var idi. Ay Zümrüd, cücəni payızda sayarlar. Kim bilir, bəlkə də Ləman da böyüyüb, adlı sanlı aktrisi olacaq. Ağlamaq lazım olan yerdə bir də görsən yalandan ağlaya bilir. Gülmək lazım olan da gülə bilir. Qız yaxşı özümə gəl. Sakit ol. Bu da övladından tutmuş iş həyatına kimi yaşam tərzini bizimlə paylaşan aparıcı Zümrüd Bədəlova. Ekranda olduğu kimi həyatda da pozitiv, əyləncəli Zümrüdü birgə kəşf elədik. Bu çəkilişə də burada nöqtə qoyub yol alırıq növbəti məşhur aparıcının yanına.